Hoş gelmişsiniz. Teşekkür ederim. Rida edemeldim. Ele sağlığı da isteyemem. Edebiyatçı ama sadece... İktisatçı. İktisatçı. Maravlıdır ki her iki peşe ayrı ayrı vardır. Sizce neden edebiyatı seçmediniz o zaman? Aslında ben her uşaqlıktan edebiyat seçmiştim. Jurnalist olmak istedim. Ancak atamın arzusundan dönə bilmədiyimə görə xalq təsərrüfat institutuna gəlib qəbul oldum ki, ixtisaslı olum. Çünki atamın arzusu ixtisaslı olmalı idi. Ancaq mənim ürəyimdə ədəbiyyat həmişə yaşayır. Ədəbiyyatdan danışdıq. Sizcə ilk şeiriniz hansıydı? Elə qələmi alıb əlinizi nəyə başlatmazsın? Sevgilim, gəl boşa çıxaq seyrinə bu uca dağları, qoca dağları. Baxaq heyran heyran zirvələrinə, dumanlı çiskinli qoca dağları. İlk şiirim bu oldu. Sevgidən danışdınız. Deyəsən həyatınızda elə sevdiyiniz olub, ilk sevginiz. Həyatda demək olar ki, hər bir adamın demək olar ilk sevgisi yox, ilk hissləri ola bilər. İlk hissləri. Əslində, ailə qurduğun adam elə sənin ilk sevgindir. Ancaq ilk hisslər olub. İlk hisslər, demək olar ki, daha ki, orta məktəb illərindən hər bir adamın ürəyində yaranır. Ancaq ilk məhəbbət övladları ilə asıl olmalıdır. Mən belə düşünürəm. Siz doğru buyurdunuz, amma mən sizə bir sözü söyləmək istəyirəm ki, necə deyərlər, o ilk sevgini unutmuşsunuz, yoxsa hələ də yaddaşda saxlamışsınız? Yox, yəqin ki, ürəkdə yaranan hisslər heç vaxt itə bilməz. O ürəkdə öz yerini sağlar. Ancaq... Nə yaranır ki, bu bir roman yazarsınız? Demək olar ki, Uğursuz İllər romanı mən haradasa 72-ci illərdə başlamışam yazmağa. O romanın birinci, ikinci hissəsini yazdım. Roman əslində ailə məişət mövzusunda gedən bir romandır. Orada bir qızla bir oğlanın talihindən söhbət gedir. Lakin qızla oğlanın ailəsindən razı olmayan, o ailəni dağıtmaq istəyən oğlanın anası olur. İstəyir öz bacısının qızını alsın. Bu da mümkün olmur. Onların məhəbbətinə heç bir maniyə toxuna bilmir. Mən ümumiyyətlə o romanı yazdım. Ancaq o romanı çox elətdirmədim. Ona görə ki, vətənimizdə hakimiyyət dəyişikliyi oldu. O vaxtı mən o dövr üçün yazmışdım o romanı. Sonradan fikirləşdim ki, mən bu romanı çap elətdirməliyəm. Ancaq mən bu romanı çap elətdirməkdən ötəri romanın üçüncü hissəsini yazmalıyam. Ümumiyyətlə, roman Bakı Ağdam istiqamətində hərəkət edir. Ağdam Bakı, Bakı Ağdam. Mən üçüncü hissədə yenə də Ağdama qayıtdım. Lakin Ağdama o vaxtı qayıtdım ki, artıq Ağdamda Qarabağ müharibəsi başlamışdı. Həmən müharibədə mən əsərimin qəhrəmanlarını həmən müharibəyə gətdim, tək yaradım. Ondan sonra əsərin üçüncü hissəsi Ağdamda gedən Qarabağ müharibəsinə həkk olundu. Əsərin axırında düzdür, əsərin qəhrəmanı öldürürəm. Ancaq mən onu vətən uğrunda, vətən keşiyində bir qəhrəman kimi öldürürəm. Ancaq onun ölməyinə baxmayaraq, onu həyatı boyu sevən Röya xanım, onun